Rusiya Kırım'a dəhşətli silah yerləşdirir abıştan şox. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rusiyanın Kırım'ı hərbiləşdirməsi dünya üçün təhlükədir. Axaraz xəbər verir ki, buna ABŞ-ın BMT-dəki daimi nümayəndəsi Linda Thomas Greenfield deyib. Rusiya yarımadaya təyyarələr, nüvə bombası, raketlər, silah və sursatlar yığır, eləcə də Qara və Azov dənizi Kerç boğazında hərbi varlığını artırır. Bu bütün dünya üçün təhlükədir, diplomat bildirib.